Salam dostlar. Bu gün sizlerle birlikdə Minecraft oyununda sizlərə öz kəndimi göstərəcəyəm. Dırmaq aşağı, birinci yuxarı. Gördünüz ki Enderman var. dostlar ətrafda əndirməm var. Təhlükə gəlir ona görə. Biraz diqqətli davam etmək. Baxın, bu birinci evdir. Gördüyünüz kimi balaca evdir. İçində ağ yatağı var. Bir daxilində məşəli var. Çıxaq. Gördüyünüz kimi bələntinə dekorativ olunub gözlər var ki 2 dənə bayırdan beləncimə görsənir. Gözəələ bitir beləncinə. Bura pişikdir məşəq. İndi keçək, keçən videoda göstərdim, mənim evimdir bu. Bunu görmüsüz, amma yenə də göstərim. Baxın burda köynəklərimi qoymuşam. Burda yataq var. Burda sandıq var, ocaq var. Başda düzəltməyəcəm beş şey var. Qəhpəni bağlayaq. İndi ordakı evə göstərək. Bir dənəki burada özəl ə, takas yerləri var. Dükən kimi. Burada inəylərdir. Burada bir dənə zəng var. Pəncərə Burada evdə beləncə oturacaq var daşdan. Beləncə ağ yataq var. Qapını bağlayaq. Beləncə dekorasiyalı pəncərələr var. İndi keçək obriyə. Burda yenə kəndlilərdir, heyvanlardır. Burda yenə ev var, dələncə. Burda yenə məhşal var, ağ yataq var. İşçilərin evləridir bunlar. Burda iki evdə isə sarı yataq var, bir də oturacaq var. Dələnc nədir? Göstərim belə. Üç pəncərəlidir. Burda çoxlu heyvanlar var. Amma hələ də heyvan üçün yer var. İndi keçək aşağıya. Burda heyvanlar yoxdur dostlar. Ə, mən bura ə, amma qoyacağam heyvan. Görə görsənd. Perent nə? Of, yırdı. Bir otaq kimi, bir otaqlı ev kimidir. keçə burdakı evə göstərim. Qanımız biraz getdi. Burada oturacaq var, ağ e, yatacaq var. Qapını bağlayaq. Göstərmə evi də bələntinə. Bələntinə evdir. 3 pəncərəli evdir. Keçəyə biləyəm, endirməşək kəndimizi. İndi e, kəndin arxa tərəfini göstərəcəyəm sizə. Bu qabaq tərəfi idi. Arxa tərəfində mənim evim var. Keçən videomda göstərmişdim sizə. E, Birinci bu balaca evləri göstərim, sonra ev, öz evimi göstərərəm. Burada sarı yataq var, bir dənə oturacaq var. Qapı açıq qalıb, bağlayaq biz. Gördüyünüz kimi ev belə incədir. 3 pəncərəsi var bunun da. Burada da heyvan atdı. Burada heyvanlardır. At var. Qonus var. Burada yenə oturacaqlardır. Divandır. Orda var. Bir də ağ yatacaq. Evdən çıxıb qapını da baxırıq. Və bu evdə, dostlar, bələntçinədir. 3 pəncərələdir. Və dostlar, artıq yavaş-yavaş videomuz bitir. göstərdim. İndi öz evimi keçən videoda düzdür göstərmişdim, amma yenə də göstərim. Beləncə sandıqlar var burada. Şəhər ikinci mərtəbəyə beləncə bambukdan stullar var. <laughs> burada yatacaq var, qırmızı, adi Bəputaçısı var. Burada bilmirəm nədir. Nəsə düzəltməyim üçün şey var. Burada da sandıqlar var belə incə. Üstə də şey düzəltməyim yer var. Burada blok qırılıb, hətin olmaz sonra düzəldərəm. Bir dəqiqə mən qırmışam burdakı bloku. Blok Bəliməz demişəm. Götəniz kimi dostlar, kəndimiz Beləncədir. Əgər Beləncə ilə maraqlı Minecraft videolarının gəlməyini istəyirsinizsə, kanalıma like atıb abunə olmağı unutmayın. Bir sonrakı videomuzda görüşərik. Sağ olun dostlar.